Salam, Bakı şəhəri Xətai rayonu 261 saylı məktəb-liseyin fizika müəllimi Abbasov Yaşar. Bilirsiniz ki, bəzi avtomobillərin mühərrikləri benzinlə, digərlərininki isə dizel yanacağı ilə işləyir. Siz hansı yanacaqla işləyən avtomobilin olmasını istəyərdiniz və nə üçün? Benzinlə işləyən mühərriklə dizel mühərrikinin oxşar və fərqli xüsusiyyətləri, onların birinin digərinə nisbətən üstünlükləri nələrdir? Bugünkü dərsimizdə bu suallara geniş cavab tapacaqsınız. Beləliklə, dərsimizin mövzusu daxilyanma mühərrikləridir. Daxilyanma mühərriki, yanacağın birbaşa silindirdə mühərrikin özünün daxilində yandığı istilik mühərrikidir. Müasir istilik mühərriklərinin ən geniş yayılmış növü daxilyanma mühərrikləridir. Avtomobillərdə, təyyarələrdə, traktor və tanklarda, motorlu qayıqlarda, gəmilərdə quraşdırılmış belə mühərriklərin sayı dünyada milyardlarladır və sayları gündən-günə artmaqdadır. Daxilyanma mühərrikləri maye yanacaqla və ya yanar qazla işləyir. İlk porşenli daxilyanma mühərrikini 1860-cı ildə fransız mühəndisi Etienne Lenoir ixtira etmişdir. Daxilyanma mühərrikinin özündən əvvəl ixtira olunmuş istilik mühərriklərindən başlıca üstünlüyü nisbətən kiçik ölçü və kütləyə malik olmaqla böyük dartı qüvvəsi yaratmasıdır. Hazırda daxilyanma mühərrikinin iki növü mövcuddur. Karbüratorlu mühərrik və dizel mühərriki. Karbüratorlu mühərrikin və dizel mühərrikinin işləmə prinsipi bir-birinə oxşasa da, bəzi mühüm fərqləri və birinin digərinə nisbətən üstün cəhətləri vardır. Karbüratorlu mühərrikdə yanacaq qarışığı, yəni benzinin hava ilə qarışığı, mühərrikdən kənarda yerləşən karbürator adlanan xüsusi qurğuda hazırlanaraq mühərrikin silindrinə daxil olur. Dizel mühərrikində isə yanacaq qarışığı birbaşa mühərrikin silindrinə daxil olur. Benzin və dizel yanacaqlarının yanmasının fərqli olması ilə mühərriklər arasında da fərqlər yaranır. Benzin asanlıqla buxarlanır və benzin buxarı hava ilə qarışır. Kiçik bir qığılcım hava ilə qarışmış benzin buxarını alışdırır. Dizel isə nisbətən çətin yanır və asanlıqla buxarlana bilmir. Amma dizel yüksək temperaturlu havaya püskürdülərsə yanma baş verir. Benzinlə işləyən mühərriklərdə hava ilə yanacaq öncədən qarışmış olur. Dizel mühərriklərində isə hava ilə yanacağın qarışması sadəcə yanma zamanı baş verir. Yəqin ki, benzinlə işləyən mühərriklərin dizel mühərriklərinə nisbətən daha səssiz və az titrəyişlə işlədiyini müşahidə etmisiniz. Bunun səbəbi, əvvəlcədən hava ilə qarışmış benzin buxarının yanma kamerasına daha yaxşı dağılması və asan yanmasıdır. Dizel mühərriklərində isə yanma prosesi yanma kamerasının hər hansı bir yerində ola bilir, yəni nəzarətsiz və nisbətən çətin yanma prosesi baş verir. İndi isə daxilyanma mühərrikinin quruluşunu və iş prinsipini öyrənək. Karbüratorlu daxilyanma mühərrikini 1876-cı ildə Alman mühəndisi Otto Nikolaus ixtira etmişdir və aşağıdakı hissələrdən ibarətdir. 1. Alışdırma şamı, 2. Daxil olma klapanı, 3. Xaric etmə klapanı, 4. Yanma kamerası, 5. Silindir, 6. Porşen, 7. Sürgü qolu, 8. Nazim çarx qolu, 9. Dirsəkli val. Yanacaq qarışığı mühərrikin silindrində yanır. Silindrdəki porşen sürgü qoluna birləşdirilmişdir. Porşenin irəlləmə hərəkəti sürgü qoluna geydirilən çarx qolu vasitəsilə dirsəkli vala fırlanma hərəkəti verir. Vala isə metaldan hazırlanmış nazim çarx bərkidilir. Porşen yuxarı hərəkət etdikdə o silindrin qapağına çatmır. Ona görə də silindrin qapağı ilə porşen arasında həmişə boş fəza, yanma kamerası olur. Silindrin qapağı daxil olma və xaric etmə klapanları ilə təchiz edilmiş, iki kanalla əlaqələndirilmişdir. Klapanlar müəyyən edilən iş ardıcıllığına uyğun olaraq avtomatik açılır. Daxil olma klapanından silindrə yanacaq qarışığı daxil olur. Xaric etmə klapanından isə yanacağın yanma tullantısı atmosferə xaric edilir. Silindrin qapağında klapanlardan başqa alışdırma şamı da yerləşir. Alışdırma şamının yaratdığı elektrik qığılcımı yanacaq qarışığını alovlandırır. Daxilyanma mühərrikində qızdırıcı yanacaq məhsuludur. İşçi cisim silindrdəki qazdır. O, istidən genişlənərək mexaniki iş görür. Soyuducu atmosferdir. Daxilyanma mühərrikinin bir iş dövrü Porşenin 4 gedişində,
Başqa sözlə desək, 4 taktda baş verir. Buna görə də belə mühərriklər 4 taktlı mühərriklər adlanır. Birinci takt sormadır. Porşen aşağı hərəkət edir, silindirdə seyrəlmə yaranır, daxil olma klapanı açılır və yanacaq qarışığı silindirə daxil olur. İkinci takt sıxılmadır. Daxil olma klapanı bağlanır, Porşen yuxarı hərəkət edərək yanacaq qarışığını sıxır. Üçüncü takt iş görmə və ya alışma taktı adlanır. Porşen yuxarı vəziyyətə çatmağa az qalmış, yanacaq qarışığı şamın yaratdığı elektrik qığılcımından alışır və tez yanır. Yanma nəticəsində yanacaq qarışığından ayrılan qazlar Porşenə böyük qüvvə ilə təsir edərək onu aşağı itələyir. Nəticədə dirsəkli vala bərkidilən Nazim Çarx böyük sürətlə fırlanma hərəkəti alır. Nazim Çarx ətaləti nəticəsində fırlanmaqda davam edərək Porşenin sonrakı taktlarındakı hərəkətini təmin edir. Dördüncü takt xaric etmədir. Xaric etmə klapanı açılır, Porşen yuxarı hərəkət edir və yanma məhsulları silindirdən atmosferə xaric edilir. Taktın sonunda xaric etmə klapanı bağlanır və yenidən birinci takt, sorma taktı başlanır. 4 takt ərzində mühərrikin valı 2 dövr edir. Avtomobillərdə əsasən 4 silindirli daxili yanma mühərrikindən istifadə edilir. Bu silindirlərin hər birində Porşen növbə ilə dirsəkli vala fırlanma hərəkəti verir. Böyük gücə malik olan 8 və 12 silindirli avtomobil mühərrikləri də vardır. Qeyd etdiyimiz kimi, daxili yanma mühərrikinin bir növü də dizel mühərrikidir. Bu mühərriki 1897-ci ildə Alman mühəndisi Rudolf Diesel ixtira etmişdir. Dizel mühərrikləri üçün yanacaq çeşidi genişdir. Bura kerosindən başlayaraq mazuta qədər neftin bütün qovulma fraksiyaları aiddir. Dizel mühərrikləri hətta xam neftlə də işləyə bilər. Amma dizel mühərriklərində karbüratorlu mühərrikdən fərqli olaraq birinci taktda silindirə yanacaq qarışığı deyil, hava sorulur. Silindirə daxil olan hava ikinci taktın sonunda 15-20 dəfə sıxılır və onun temperaturu 500-600 dərəcə Selsiyə qədər yüksəlir. Üçüncü taktın sonunda silindirdəki yüksək temperatura qədər qızmış havaya xüsusi nasosla dizel yanacağı püskürdülür və yanacaq dərhal alışaraq yanır. Yanacağın yanması nəticəsində ayrılan qaz Porşenə böyük qüvvə ilə təsir edərək onu aşağı itələyir. Dördüncü taktda xaric etmə klapanı açılır və yanma məhsulları silindirdən atmosferə xaric edilir. Dizel mühərrikinin karbüratorlu mühərrikdən bəzi üstünlükləri vardır. 1. Dizel mühərrikinin faydalı iş əmsalı daha yüksəkdir. 2. Dizel mühərriki daha az yanacaq sərf edir. 3. Bu mühərrikdə daha ucuz yanacaqdan, yəni dizel yanacağından istifadə olunur. 4. Dizel mühərriki karbüratorlu mühərrikə nisbətən daha böyük dartı qüvvəsi yaratma qabiliyyətinə malikdir. Belə üstünlüklərinə görə tanklarda, traktorlarda, teplovoz və teplaxotlarda, ağır yük avtomobillərində, avtobuslarda və bəzi minik avtomobillərində dizel mühərrikindən istifadə edilir. Müasir dizel mühərriklərinin faydalı iş əmsalı təxminən 40-45%-dir. Dizel mühərrikinin üstünlükləri ilə yanaşı çatışmayan cəhətləri də vardır. Dizel mühərriki yüksək sürətlə işləyə bilmir. Belə ki, silindirdəki ağır yanacağın alovlanması müəyyən müddət tələb edir. Yüksək mexaniki gərginlik olduğu üçün daha davamlı, bahalı və ağır hissələrdən istifadə edilməlidir ki, bu da mühərriki ağırlaşdırır. Bu səbəbdən mühərrikin xüsusi gücü azalır. Ona görə də dizel mühərrikləri aviasiyada az yayılmışdır. Dizel mühərrikində hətta maksimal istismar şəraitində də yanacaq axıra qədər yanmır. Bu da atmosferə atılan tullantıları artıraraq atmosferi daha çox çirkləndirir. Beləliklə, mövzumuz sona çatdı. Siz daxili yanma mühərrikləri, onların iş prinsipi, növləri və daxili yanma mühərriklərinin müasir həyatda istifadəsi haqqında məlumat aldınız. Növbəti dərsdə görüşərik. Sağ olun.